Səni unutmaq üçün. Səni unutmaq üçün etdiyim intiharların sayını unutdum. Ancaq səni unuta bilmədim. Neçə-neçə yarımçıq qalmış ümidlərimi yola saldın sənsizliyin mənzilinə doğru. Ayrılığı ümidə bağladım. İçin-için ağladım. Neçə-neçə gecələrin qoynunda sabahladım. Yaşatmağa çalışdım sənsizlik vurulsu ilə döylən ürəyimi. Getdin, apardın havamı, suyumu, çürəyimi. İndi özün de, mən nə udum, nə yiyim, nə içim? Sənli günlərimin vurulsu ilə döylən ürəyimi qaytarmaq üçün hansı sevdadan keçim? Gəl, gəl ki, sənsizliyin havası ilə boğulmuş ciyərlərimi nəfəsinlə doldurasan. Gedişinlə sevinən, boy atan o paxıl dərd çiçəkləri var, ey. Gəl, onları bir dəfəlik əbədi soldurasan, əbədi.